Salam əziz kitab sevərlər. Bugün sizə Azərbaycanın gənc yazıcısı Ülviyə Tahirin Alcır romanı haqqında məlumat vermək istəyirəm. Bu kitabda bir günün içində əzizlərinə xalq düşməni damğası vurulmuş, hər şeyini itirərək qula çevrilmiş, təcavüzə uğrayan ziyalı qadınlar, analar, uçsuz bucaqsız Qazaxıstan çölləri və Akmola düşərgəsi, qəddar rejim kölələri və şəfqətli yerlilər, ana qayğısında məhrum edilərək manqurtlaşdırılan körpələr. Bütün bu dəhşətlər 1937-1938-ci illər ərzində Sovet ölkələrindən Qazaxıstan Akmola düşərgəsində toplanan 18 mindən yuxarı qadının başına gətirilib. Bu qadınlardan 44 nəfəri Azərbaycanlı idi. Onların içərisində Əhməd Cavadın xanımı Şükriyə xanım, Fətəlxan Xoyskinin qızı Tamara xanım, Quba Qızlar Seminariyasının rəhbəri Sənubər Eyyubova və onlarla digər ziyalı qadın var idi. Tariximizin ən qaranlıq səhifələrindən olan Alcır hadisəsi və yaşanan o faciələr yazıcı və tarixçi Ülviyə Tahirin qələmi ilə arxiv sənədlər əsasında işıqlandırılır. Bu tarixi romanı oxuduqca Sovet hakimiyyətinin millətimizin kökünə vurduğu baltanın izləri bütün çılpaqlığı ilə gözlər önündə canlanır.